Alemlerin Rabbi olan Allah'a hamd olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine ve kıyamet gününecen onun ardınca güzel şekilde gidenlere Allah'ın salamı olsun. Allah subhanahu teala'ya şükürler ve hamdler edirik ki bizi bu mübarek aya yetiştirip Ramazan ayına yetiştirip hansı ki bu ay müminler için imanını sübut etmek için bir olan bir aydır. Günahlardan çekinmeyin başlığı olan bir aydır. Allah subhanahu teala'nın rahmetini kazanmağın en büyük yollarından biri olan bir aydır. Günahlardan uzak durmağın bir aydır. Ve her ay, her il Allah subhanahu teala'nın bu ayı gelir. İnsanları gaflet yuxusundan oyatsın diye. Her bir insan il boyu neler edip düşünsün diye. Allah subhanahu teala'nın emirlerini layiqince yerine yetirir mi? Allah subhanahu teala'nın öz kullarından istediğini yeterince yerine yetirir mi? Günahlarından tövbe edip mi? Çünkü bu ayın insanlara, müminlere, müslümanlara, Muhammed sallallahu aleyhi ve sellemin ümmetine vacip olma, fərz olma sebeplerinden ve hikmetlerinden biri de insanların günahlardan çekinmesidir. İnsanlar bu ayda salih əməlləri artırmalıdırlar. Çünkü bugün əməl var, hesab yoxdur. Kimse seni hesaba çekmir. Namaz kılmayana kimse namaz kılmadığına göre cəzalandırmır. Oruç tutmayan cəzalanmır. Çünkü bugün bu dünya əməl dünyasıdır. Bugün əməl var, hesab yoxdur. Lakin sabah ve her bir kəsin sabahı da ölümden sonra başlayacak. Sabah hesab var, əməl yoxdur. İnsan, Allah subhanahu wa ta'ala insanı yaradıb ve her bir şəxsə ölməyi yazıb. Her bir canlı, her bir nəfs ölümü dadacaq deyib. Onun için neler etmişsən, baxmalısan. Bugün danışmaq istediğim mövzu, kardeşlere etmək istediğim müraciət. Ramazan ayı nedir? Ve bu ayda neler etmeliyik? Ramazan ayı nedir? Ve bu ayda ne etmeliyik? Üzerimize düşen vacib əməllər nedir? Ramazan ayı Allah subhanahu teala'nın mübarək aylarından biridir. Hansı ki, həmin ayda insanlara doğru yolu göstermek için Quran-ı Kerim inib. Bu ayda Allah subhanahu teala orucu bizlere vacib edib. İslam'ın 5 şartından biri, rükunlarından ve erkanlarından biri idi. Ve bu ayda insanlar için secdelere kapanıp, rükular edip, kıyamlarda durmak için gece namazlarını nafileler edip, Muhammed sallallahu aleyhi ve sellemin şeriatını edip, insanlar salih əməllərin artırsınlar diye. Ve hemsinin dünyada ve ahirette Allah subhanahu teala'nın nuruyla nurlansınlar diye, cehennem odundan kurtarsınlar diye. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, kim Ramazan ayını imanla ve əcrini Allah'tan gözleyerek oruç tutarsa, onun keçmiş günahları bağışlanar. Diğer hadiste ise deyir ki, kim Ramazan ayının gecelerini namaz kılarsa, onun keçmiş günahları bağışlanar, eğer imanla ve ecrini Allah'tan gözleyerek ederse bunları. Bu ay ile bir aydır ki, Allah subhanahu teala bu ayda büyük hadiseler Allah'ın şeriatında, dünyada büyük hadiseler baş vermiştir. Hansı ki müsəlman Ramazan ayı gələndə o aylar, o hadiseler, o münasibətlər insanın yadına düşür ve sevinir insan. Birinci hadisə Quran-ı Kerimin müsəlmanlara inməsi Ramazan ayında olur. Allah subhanahu teala nur olarak, hidayet olarak, yaşam tərzi olarak, hökümlər olarak, qanunlar olarak öz kitabını indirdi.
oxunsun, əzbərlənsin, əməl olunsun, bilməyənlərə çatdırılsın deyə Quran kərimə indirdi. Və hər bir kəs bilir ki, Omar radiyallahu anhu Kisranın xilafətini yıxdı, başlaqlığını yıxdı, imperiyasını dağıtdı, küfrün xilafətini. Onun tacını Omar radiyallahu anhu'ya gətirdilər. Lakin hər bir insan bilməlidir ki, asanlığı qazanmaq üçün, Allah subhanahu taalanın rəhmətinə yetişmək üçün çətinliklərdən keçmək lazımdır. Hər bir şey asan əmələ gəlməyəcək, asan baş verməyəcək. Çünki balı yeyən, bal yığmaq istəyən, onu əmələ gətirən ağrının sancmağını da bilməlidir. Gülü iynəmək istəyən bilməlidir ki, gülün tikanı da var. Allah subhanahu taala şərəfli kitabında buyurur ki: "Vələnəbluvənnəkum hattə nə'ləməl mücahidinə minkum vəssabirin." Biz aramızdakıları, mücahidləri və səbredənləri ayırt edib üzə çıxartmaq üçün sizi mütləq sınayacaq. Allah subhanahu taala onun şəriətində kimlərin əməl edib, kimlərin Allahın şəriəti ilə doğru düzgün gedib, kimlərin ibadətlər, itaətlər üzərində səbr edib etmədiyini görmək üçün Allah Subhanahu taala mütləq şəkildə bilir bunu. Lakin bizim özümüzün özümüzə sübut olunması üçün ki, bax sən buydun. Bunun üçün də sən insanların dirildiyi gün bunun üçün sən cəzalanırsan. Əmrlər gəldi, qadağalar qoyuldu. Lakin sənin bu əmrlərin qarşısında mövqeyin nə oldu? Sən nə etdin? Nə inədin? Səbr edib, itaətlərdə davam mı etdin? Yoxsa kiminsə dilindən, gözündən, sözündən qorxdun, çəkindin, gizləndin, qaçdın? Bax, bunu bilmək üçün, bunu göstərmək üçün. Başqa bir ayədə isə Allah subhanətələ vurur ki, Əm həsibtum əm tədxulun cənnətə və ləmmə yətikum mətəlul lədiyinə xalov min qablikum مَسَّدْهُمُ الْبَأْسَى وَالضَّرَّى وَزُلْزِلُوا حَتَّى يَقُولَ الرَّسُولُ وَالَّذِينَ آمَنُوا مَعَهُ مَتَى نَصْرُ اللَّهِ أَلَا إِنَّ نَصْرَ اللَّهِ قَرِيبٌ. Allah subhanahu wa ta'ala bizə Rasul, elçi, peyğəmbər və ona iman gətirmişlər haqqında xəbər verir. Və bizim başımıza da onların başına gələnlər gəlmədikcə cənnətə girmək arzusunda olduğumuzu düşündüyümüzü soruşur. Allah subhanahu wa ta'ala deyir ki, Əm həsibtum ən tədxulul cənnə, yoxsa siz elə hesab etdiniz ki, siz öncəklərin başına gələnlər, sizin başınıza gəlməmiş cənnətə mi girəcəksiniz? Öncəklər öz ibadətləri üzərində necə səbr edirdilər? Dinlərini necə qoruyurdular? Allaha imanları və yəqinləri necə idi? Vallahi baxcına, oxucuna, Allah Rasulunun hədislərini, bizə verilmiş xəbərləri, hətta bu ayənin özündə Allah subhanahu taala deyir ki, məssədhumul bəsə, onlara şiddətli kasıblıq üz verdi. Vaddarra, xəstəliklər baş verdi. Vazulzilu, və onlar çoxlu sarsıldılar. Subhanallah. Bu şeylər insana adi bir şeylər kimi, sözlər kimi gəlməsin. Necə səbr edirdilər? Qaynadılmış, yağla doldurulmuş, sonra da qaynadılmış, altında odlar yandırılmış, böyük qazanların içərisinə atılır, sümüklərə çıxır, o cür öldürürdülər. Lakin bu onları imanlarından bir göz qırpımı olsun belə döndərmir. Bədənlərinin ətləri sümüklərinə qədər daraqlarla, dişli dəmirlərlə sümüklərinə qədər daranırdı. Bu, onları şəriətlərindən, Allaha imanlarından zərrə qədər döndərmirdi. Onların fikrindən belə keçmirdi ki, bir an olsun belə Allahın şəriətindən yan keçmək olar, ayrılmaq olar. Qazılmış xəndəklərə, çırpı ilə alovlandırılmış xəndəklərə möminlərə atırdılar, yandırırdılar. Nə üçün idi bu?
Allah Subhanahu taala haber verir, diyor ki: "Vemâ naqamû minhum illâ en yu'minû billâhil azîzil hamîd." Aziz olan, her cür şükre, terfe layık olan, Allah'a yalnız yerin göğün sahibi olan, ağası olan, Allah'a iman ettikleri için intikam alırlar. İntikamın sebebine bak. Nedir? Deyirdi ki, La ilahe illallah. Allah'tan başka ibadet olunmağa hakkı olan bir mebud yoktur. Buna Allah şahittir. Meleğler şahittir. İlim verilmişler şahittir. Ve Allah şahit olsun ki biz onun tekliğine şahadet getiririz. Allah SWT bize haber verir onlar hakkında. Başlarına gelenler hakkında. Hatta öyle bir hala gelmişler ki sarsılmışlar. Hatta yekûle rasûlü vellezîne âmenû ma'ah. Hatta Resul, elçi, peygamber ve onunla iman edenler dediler ki: "Meta nasrullah?" Allah'ın kömeği ve yardımı ne zaman gelecek? Subhanallah. Muhammed sallallahu aleyhi ve sellemin yanına sahabeler gelir. Allah Resulü sallallahu aleyhi ve sellem Kabe'nin kölgesinde oturur. Gelerek deyirler ki: "Ya Resulallah, başımıza gelen bu musibetler nedir? Axı bize eziyet edirlər, diyarlarımızdan çıxardırlar, üzerimize taşlar koyurlar, sehrada yandıran qumların üzerine uzadıb, bize Allah'tan başkasına ibadet eləməyə çağırırlar." Muhammed sallallahu aleyhi ve sellem dikəlir, gözleri yaşarır, deyir ki: "Sizden evvelki ümmetlerden eləsi var idi ki, sümüklərinə qədər darıyırdılar onların. Ətlərini çıxardırdılar. İnşallah ikiyə bölürdülər. Lakin bu onları dinlərindən və şəriətlərindən zərrə qədər olsun belə döndərmirdi. Zərrə qədər olsun belə. Bir göz qırpımı olsun belə. Xəndək sahiblərini öldürdükləri zaman bir qadını gətirirlər. Ora atmaq üçün. Yandırmaq üçün. Qadının kucağında da körpəsi olur. Yaxınlaşanda özünə görə yox, uşağına görə tərəddüd edir. Bir anlıq. Lakin Allah Subhanahu wa ta'ala o uşağı danışdırır. Hər bir şeyi dilə gətirən Allah o uşağı danışdırır. Uşaq deyir ki: "Ey anacan, sən haqq üzərindəsən, sabit ol. Qorxma. Ya belə, ya başqa cür öləcəksən, onsuz da öləcəksən. Lakin şərəfli ölüm, İslamlı ölüm, imanlı ölüm, Allaha ibadətdə və itayətdə ölüm, şərəfdir, at öz yoluna. Onlar üçün od gör ki, sənin üçün cənnətdir. Onlara görə oddur bu. Allah subhanət hala onlara qiyamət günü cəhənnəm əzabı və yandırıb yaxan odun əzabını verəcək. Şiqaq, əməl, cəza əməlin növündəndir. Fironun qızının başını darayan xidmətçisi. Bir gün onun başını darayanda, Fironun qızının başını darayanda daraq əlindən düşür. Əyilir, darağı götürəndə deyir ki: "Bismillah, Allah'ın adıyla." Firavunun kızı bakır buna, xidmətçiyə. Deyir: "Atamı deyirsən?" Çünkü Firavun özün Rəbb elan etmişdi. "Ənə rabbukumul ələ, mən sizin uca Rəbbinizəm." deyir. Qadın ne deyir? İman etmiş qadın, mümin qadın. Deyir ki: "Yox. Mən bilirsən kimin adını çəkdim? Mənim, sənin, atalarımın, babalarımın, dünyanın ağası olan, Rəbbi olan, tək olan, ucu olan, yenilməz olan, güc və qüvvət sahibi olan Allah Subhanahu wa ta'alanı deyirəm. Atom kimdir ki sən? Yeyən, içən, yediyini, içdiyini çıxartmağa möhtac olan
biridir sənin atan. Yatan. Lakin mənim dediyim o Rəbbim, adını çəkdiyim Allah, yatmaz, onu yuxu tutmaz, mürgüləməz. Xaliq odur, Rəbb odur, ağa odur, böyük odur. Mən onun adını deyirəm. Kimdir ki Firavun? Kimdir sənin atan? Bismillah, Allahın adıyla. Deyir atama deyəcəm. Deyir buyur, de günə. Firavun qadını çağırır, soruşur. Nə deyirsən? Sənin Rəbbin kimdir? Deyir, mənim Rəbbim və sənin Rəbbin, atalarımın Rəbbi olan Allahdır. Qadını çağırtdırır, yağ dolu bir qazan qaynatdırır və bu qadının bütün uşaqlarını gətizdirir. Bir-bir. Və qadının gözü qabağında hər uşağını oda atanda deyir ki, dönürsən dinindən, deyir, yox, uşağın birini atırlar. Yağa düşür, batır, ət çıxmır, sümüyü çıxıranca. Subhanallah, həmin ayrılır. Sonra ikinci uşağını atırlar. Sonra üçüncü uşağını atırlar. Və sonuncu uşağı qucağında olan südəmər körpəsi olur. Dartıb alırlar. Hadisəni dinləyəndə sən təsəvvür elə oradakı anı. Uşağın çığırtısın, ananın ona baxışın. Kimsə istəməz uşağının əlinə tikan batsın. Lakin imanın şirinliyi, uşağı sevirsən, lakin Allaha sevgi daha üstün olmalıdır. وَالَّذ۪ينَ آمَنُوا أَشَدُّ حُبَّنْ لِلَّهِ O kəslər ki, iman edib, onların Allaha sevgisi daha şiddətlidir. Küfr edənlərin sevdiklərindənsə, daşlarından, dəmirlərindənsə, bütlərindən, dəvələrindənsə, daha çoxdur möminlərin Allaha sevgisi. Çünki imanı qəlbə döyürlər. Nə eləsə o çıxmayacaq, nə eləsə o çıxmaz. Qəlbə döyülən iman çıxmaz. Sonra qadını gətirirlər. Və qadın deyir ki, dayanın. Firavun sevinir, yəqin deyəcək uşaqlar da canından ayrı candır. Özü üçün yəqin qorxub. Deyir, nə istəyirsən? Deyir ki, məni də öldürdükdən sonra, yağda atıb öldürdükdən sonra uşaqlarımla hamımızın sümüklərinə bir yerdə bastır. Bunu istəyirəm sənə. Subhanallah. Bu canı kim verdi ona? Allah verdi. Bəs bu can kimin yolunda gedməli? Yalnız onun yolunda. Qadını atırlar yağa və Firavun deyir ki, bu bizim üzərimizə sənə görə haqdır, dediyi eləyərim. Bunun üzərindən illər keçir, əsrlər ötür. Allah Subhanahu Taala yer üzərinə nur göndərir, Quran indirir. Torpağa ayaq basmışların ən xeyirlisi Muhammədi göndərir. Axı o qadınların xəbəri gəlməmişdi. Nə oldu onlara, sonluğu nə oldu? Muhammed sallallahu aleyhi ve sellem onların xəbərini bizə verdi. İllər keçdi, zamanlar ötdü, əsrlər keçdi və Muhammed sallallahu aleyhi ve sellem gəldi. Xəbər verdi. Meyraca qalxanda Muhammed sallallahu aleyhi ve sellem deyir ki, mənə elə bir gözəl iyi gəldi ki, ondan daha bir gözəl iyi duymadım, duymamışdım. Və soruşdum ki, bu nə iyidir belə? Subhanallah, dedi ki, bu Firavunun qızının saçını darayanın və övladlarından gələn ətrin idi. Allahu Ekber. Yağa atılıb öldürüləndə pis iyi gəlmişdi onlardan. Subhanallah. Allah sonsuz biri ilə əvəz etdi. Allahu Ekber. Və bir qadın və yanında oynayan uşaqlar gəlir. Ətirlər gəlir onlardan. İman buydu. Sahabələrdən biri kafir qoşununun birinə əsir düşür. Və padşah deyir ki, Muhammed sallallahu aleyhi ve sellemi görmüş, onunla birlikdə olmuş sahabələrindən bir nəfər tutsanız yanma gətirin. Digərlərini öldürün. Lakin onunla bir yerdə olmuş gətirin.
sahabəni gətirirlər. Buna dünya təklif edir. Deyir ki, sənə mülkümün yarısını verirəm. Bu dindən dön. Mülkümün yarısını verirəm. Bu dindən dön. Daşın sahabəni hansı müəllim öyrətmişdi? Ona dərsi və imanı qəlbə döyməyi kim öyrətmişdi? Muhammed sallallahu aleyhi ve sellem. Sahabe deyir ki, vallahi öz mülkünün tamını, atağın mülkün, ərəbin mülkün, əcəmin mülkün hamısını versin bu dindən dönmək. Çünki mülk kimindir? Sən mənə mülk vermək istəyirsən, sən özə bu mülkü kim verir? Sənə bu mülkü Allah verir. Doğulanda lüt doğulmuşdun. Hardan gətirdin bu mülkü? Kim verdi bunları sənə? O mülkü də sənə Allah verir. Əmr edir ki, bunu bağlayın bir ağaca. Oxçulara əmr edir ki, oxları atın, lakin vurmayın. Qorxuzun, bəlkə dönər. Görürlər, bu da təsir eləmir buna. Sonra bunu qaynayan bir qazanın yandıracaq bir yerə gətirir. Bundan öncə iki nəfəri də gətirir. Və bunun gözünün qabağında onları atırlar ora, öldürürlər. Sonra bunu gətirirlər. Və bu, həmin yerə çatanda ağlayır. Padşah sevinir, deyir, yəqin qorxub. Çünki artıq yəqin ölüm çatıb buna. Çağırtdırır yanına, soruşur. Nəyə ağlayırsan? Səbəb nədir? Deyir ki, onun üçün ağlayıram ki, Allah üçün bir dəfə öləcəm. Subhanallah. Deyir, bir dəfə öləcəm. Deyir, bəs sən nə istəyirdin? Deyir, istəyirdim ki, bədənimdə olan tüklərin sayı qədər canım olsun və hamısını bir-bir Allah üçün verir. Çünki bu canın da sahibi Allahdır. Hər şeyin, yerin, göyün və sənin ağın Allahdır və sahibin Allahdır. Bu bizdən əvvəlkilərin başına gələnlər. Hətta Rasul və onunla iman edənlər dedilər ki, Mətə Nəsrullah, Allahın yardımı nə zaman olacaqdır? Allah Subhanahu Taala möminlərə, müttəqilərə deyir ki, Ələ innə nəsrallahi qarib. Şübhəsiz Allahın nasrı, köməyi, yardımı yaxındır. Lakin biraz dözgünə, çətinliyə düşən kimi aralaşma, çətindir deyib orucu buraxma, istidir deyib orucu pozma, Allahdan qor. İşi bir aylıq saxlaya bilərsən, lakin Ramazanı geri qaytara bilməyəcəksən. Əməl getdisə getdi. Əməl bittisə bitti. Artıq bir şey geri gəlməz. Heç bir şey geri gəlməyəcək. Və həmçinin insan bu ay Ramazan ayı yadına düşəndə, xatırlayanda, gələndə başqa bir hadisəni xatırlayır. Bədir döyüşü, Bədir zəfəri, Bədir döyüşündə uğur tapma, qalibiyyət bu ayda olmuşdur. Hicrətin ikinci ili Muhammed sallallahu aleyhi ve sellem ve sahabeler eşitirlər ki, Qureyşin səfərə çıxmış qafiləsi, ticarət kərvanı bunların olduğu yerin yanından qayıdacaq, keçəcək ticarətdən qayıdırlar. Və belə qərarlaşdırırlar ki, Məkkə müşriklərinin bunlardan aldıqlarının müqabilində, evlərini talan etdiklərinin müqabilində, çünki bunlar köçüb gəlmişlər, malları, mülkləri, torpaqları, evləri, qılları, qızılları, hər bir şey qalmışdı orada. Hər bir şey. Tərk eləmişlər orada. Neynirlər? Deyirlər ki, çıxaq yola, axı bunlar bizim malla ticarətə çıxıblar. Allah bunların əlindən. Döyüş üçün çıxmayıblar. Hazırlıqsız çıxıblar. 300 və 300-dən biraz artıq insan. Və Abu Süfyan da bu qafiləni qurtarmaq üçün Məkkə müşriklərinə xəbər göndərir ki, Muhammed sallallahu aleyhi ve sellem və onun sahabələri
yolu kəsirlər. Siz də qoşunla çıxın, gəlin qafiləni qurtarın. Müşriklər də bunu fürsət bilirlər. Təkəbbürlü, batıl üzərindədirlər, lakin özlərini haq zənn edirlər. Edə bilirlər ki, Muhammed sallallahu aleyhi ve sellemə Allahın şəriətinə qarşı vuruşub qalib gələrlər. Küfr edənlərin batıl zənnidir. Allaha kimsə qalib gələ bilməz. Allah spontanaya, gücünə, qüvvətinə kimsə qarşı gələ bilməz. Allah spontana nurun tamamlayacaq, bilsin bunu hamı. Şəriəti istəməyənlər minlərlə olsa belə, özlərini güclü, qüvvətli saysalar belə, Allahın nuru tamamlanacaq. Allah öz şəriətini, nurunu, İslamı tamamlayacaq. Və qoşunla, müşriklər çıxırlar, gəlirlər Bədrə, Bədrə gəlmək istəyirlər. Və həmçinin onlar gücün göstərmək istəyirlər digər tayfalar qarşısında. Ki, Qureyş zəifləməyir. Qureyşin gücü var, digərlər də qoxsun bunlardan. Təkəbbürlü. Lakin hər bir təkəbbürlü bilsin ki, onun müqabilində Allah onu rəzil edər. Və hər bir təvazükar bilsin ki, Allah təvazükarlığının müqabilində onu ucaldar və qaldırar. Çünki təkəbbürlü Allaha yaraşar. Kimsə təkəbbürlü eləyə bilməz. Layiq olan edə bilər. Təkəbbürlü Allaha yaraşar. Lakin sonradan Abu Sufyan yolun dəyişir. Qafiləni qurtarır, başqa bir yolla gedir. Və müşriklərə xəbər göndərir. Xəbər göndərir ki, artıq mən qafiləni qurtarmışam. Kərvanı qurtarmışam. Qayıdın geriyə. Lakin bu ümmətin Fironu, Əbu Cəhil, deyir ki, qayıdmayaq. Qoy ərəblər bizim izzətimizi, gücümüzü görsünlər. Gedək Bədrə, onlarla vuruşaq, üç gün orada qalaq, içkilər içək, müğənnilər oxusunlar, qələbəmizi və zəfərimizi üç gün qeyd edək, sonra da geriyə qayıdaq. Arzusu və istəyi budur. Allah subhanahu wa ta'ala onlar haqqında xəbər verir. Deyir ki, xaracu min diyarihim bataran və riyaən nəs yasudduna və yasudduna ən səbilillah və Allahu bimə ya'məluna muhit. Onlar öz diyarlarından, yaşadıkları yerdən təkəbbürlü halda çıxdılar. Özlərini insanlara göstərdilər. Allahın yolundan azdırmaq istədilər. Lakin Allah onların nə edəcəklərini biləndir. Gəlib çatırlar Bədrə. Və Allah subhanahu taala iki qoşunu qarşı-qarşıya gətirir. Haqla batilin qoşunu, imanla küfrün qoşunu, İslamla müşriklərin qoşunu, Rahmanla şeytanın qoşunu, Allahla iblisin qoşunu. Hansı zəfər çalar, hansı qalib gələr? Və Allah subhanahu taalanın qoşunu, dəstəsi, tayfası Muhammed sallallahu aleyhi ve sellemin başçılığı ilə qalib gəlir, zəfər çalır. Müşriklərdən 70-i öldürülür. 70-i əsir götürülür. Digərləri qaçır. Tərk eləyirlər onu. Əbu Cəhil oradan çanda demişdi ki, 3 gün orada qalacaq. Və Muhammed sallallahu aleyhi ve sellem 3 gün orada qalar. İzzətin İslamda olduğunu göstərir. Üstünlüyün, Allahın və Rasulunun olduğun və möminlərə aid olduğun bildirir hər bir kəsə. Və Muhammed sallallahu aleyhi ve sellem öldürülmüş 70 müşrikün atıldığı o dərəyə gələrək onlara elə bir müraciət edir ki, hər bir qəlbində iman olana bir müraciətdir. Ehtiyatda olsun, imana gəlsin, İslama gəlsin, namaza gəlsin, oruca ibadətə gəlsin, Allaha təslimiyyətə gəlsin, təkəbbür etməsin. Allah'a qarşı çıxmasın. Çünki son belə olar. 70 dənə küfrün başçıları, müşriklərin başçıların yanına gələrək onlara deyir ki, Allahın sizə vəd etdiyini tapdınız mı? Tapdınız Allahın əzabı. Mən Allahın mənə vəd etdiyi zəfəri tapdım, gördüm.
Yanında olan sahabeler deyirlər ki, ya Resulallah, o ölüler eşilir orada, sən iyilənmiş cəsədlərə müraciət edirsən, deyir ki, onlar indi bu anda sizin kimi eşidirlər. Onların indi eşidməsinin sizin eşidmənizdən bir fərqi yoxdur. Eşidirlər. Çünki Allah spontana onlara o sözləri eşitdirdi. Allahın sizə vəd etdiyini dağıtdınız mı? Ölüm mələyinin üzünü gördünüz mü? Mələklər vura-vura canınızı aldı mı? Əzabı dağıtdınız mı? Mən Allahın vəd etdiyi zəfəri dağıtdım. Siz də əzabı dağıtdınız mı? Həmin əzabı dadmamaq üçün İslam'a girmək lazımdır. İslamda olmaq lazımdır. Namaz qılmaq lazımdır. Allah Subhanahu taala təslim olmaq lazımdır. Sonra Muhammed sallallahu aleyhi ve sellem Allah'ın həmdi ilə, şükrü ilə, fəziləti ilə qələbə çalaraq geri Mədinəyə qayıdır. Və həmçinin Ramazan ayında baş vermiş hadisələrdən biri də Məkkənin fəthidir. Hansı ki müşriklər Allah'ın evi olan Kəbəni bütxanaya çevirmişdilər. Bütlərin ora dikmişdilər. O evi, təmiz evi xarab etmişdilər. Və Muhammed sallallahu aleyhi ve sellem Məkkəni Ramazanda fəth edir. Cümə günü Ramazanın 20-si Hicrətin 8-ci ilində. Sonra Muhammed sallallahu aleyhi ve sellem Məkkəni fəth etdikdən sonra Kəbənin qapısında duraraq və ayaqlarının altında, aşağısında müşriklər, Məkkə müşriklərə dayanmışdılar. Muhammed sallallahu aleyhi ve sellem onlara deyir ki, siz necə fikirləşirsiniz? Mən sizə nə edəcəm? Mənimlə vuruşdunuz, Allahın şəriətinə qarşı çıxdınız, sahabələri öldürdünüz, 70 dənə Uhudda şəhid oldu. Muhammed sallallahu aleyhi ve sellemi hətta əmisini öldürdülər, ciyərini çıxartdılar, bəzi sahabələrinin burnunu, qulağını kəsdilər. Uhud günü Abdullah ibn Cahş və yanında bir sahabə ilə duraraq döyüşə girməmişdən əvvəl dururlar. Abdullah ibn Cahş radiyallahu anh ona deyir ki, dua et, Allahdan istə, nə istəyirsən? Sahabə dua edir, deyir ki, mən istəyirəm ki, bu döyüşdə mən kafirlərlə, müşriklərlə vuruşum. Qarşıma ən güclüləri çıxsın. Onlarla vuruşum və mən həmin şəxsi öldürüm, həmin kafir öldürüm. Sonra deyir ki, amin deyirlər. Sonra Abdullah ibn Cahşə deyir ki, indi sən dua et, sən nə istəyirsən? Abdullah ibn Cahş radiyallahu anhu deyir ki, mən istəyirəm ki, bu döyüşdə Allah subhanahu ta'ala mənim qarşıma ən güclüsünü çıxartsın. Mən onunla vuruşum, o da mənimlə vuruşsun. Lakin o məni öldürsün. Sonra qulaqlarımı kəssin. Sonra burnumu kəssin. Sonra gözümü çıxartsın. Qiyamət günü bu kəsik əzalarımla Allahın qarşısına çıxım. Deyim ki, ya Rabbi, sənin üçün etdim bunu. Sənin razılığı qazanmaq üçün, ya Rabbi. Sənə iman etdim, sənə təslim oldum. Sənin üçün etdim, ya Rabbi. Sən qiyamət günü Allahın qarşısına çıxanda sənin üçün etdim, ya Rabbi, nəyi deyəcəksən? Günahları, asilikləri, namaza yatmaqları, namaz qılmamaqları, istini bahanə edib oruç tutmamaqları. Subhanallah, digər sahabə deyir ki, Abdullah ibn Cahşın duası mənim duamdan daha xeyirli oldu. Və sonra o sahabəni həmin şəkildə tapırlar. Necə dua etmişdi, elə də tapırlar. Çünki Allahdan sadiq olaraq istədi. Və sən nə istəyirsən? İstəyivə bax, seçimimi bəlli et. Nə istəyirsən?
keçici olan, fani olan dünyanı mı? Ebedi olan, kalıcı olan Allah'ın müminler için hazırladığı cenneti mi? Ne istiyorsan karar ver. Çünkü eğer dünyadasansa karar anı indidir. Seçim anı indidir. Ölüm meleği gelende, can boğaza yetişende, tövbe kapısı bağlananda, ruhlar cesetlerden çıkanda, kimse, kimese, nese, neyese fayda vermeyecek. Ne oğullar, ne uşaqlar, ne evler, ne minikler, ne bağlar, ne bahçalar, ne bostanlar, ne dayılar, ne emiler, ne vazifeler, ne stullar, ne kreslolar. Vallahi hiçbir fayda vermeyecek. Kalıcı olan yalnız emeller olacak. Allah için olunan emeller. Muhammed sallallahu aleyhi ve sellem diyor ki, insan ölende üç şey onun ardınca gelir. İkisi kaydar, biri kalar. Ailesi onunla gider. Malı onunla gider. Əməlləri onunla gedər. Sonra ikisi qayıdacaq. Ailəsi qayıdacaq. Üstündə getdiyi palazı, döşəyi, miniyi qayıdacaq. Əməli qalacaq. Və səninlə əməl, qəbrə girəcək əməlin varmı? Vallahi Ramazan fürsətdir, tövbə ayıdır. Bağışlanma ayıdır. Rəhmət ayıdır. Üstünlük ayıdır. Bu ayda kimlər ki xeyri bırakıp xeyir kazanmayıp diğer aylarda çetin xeyir kazanan. Məhrum olmuş insandır. Ramazanı bırakan, Ramazanda ibadetleri etmeyen, ibadetler her bir anda olmalıdır. Lakin Ramazan Allah'ın elə bir ayıdır ki, bu ayda cennetin kapıları açılar, cehennemin kapıları bağlanar, azgın şeytanlar zincirlenir. Artık seni ibadetlerden mani eden kimse kalmaz. Sen ve nefsün. Sen ve nefsün. Muhammed sallallahu aleyhi ve sellem soruşur müşriklerden. Ne fikirləşirsiniz? Sizlere ne edeceğim? Rezil müşrikler. Alçaldıkları zaman gör neye el atırlar. Deyirlər ki, sen bizim hürmetlimizsen. Hürmetlimizin oğlusan. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, İzhəbu fə əntumut tuləqa. Gedin. Siz azadsınız. Gedin. Bu neydi? Qadir olduğu halda cəzalandırmama, bağışlama, üstünlüyün və əxlağın bariz nümunəsidir. Cəzalandırmağa qadir idi. Hər birinə cəza verməyə qadir idi. Lakin əxlağı göstərdi. İslamı öyrətdi. Və bu Ramazanda baş verən olan hadisələri qeyd etdikdən sonra ikinci bir sual gəlir. Bu Ramazan ayıdır. Çünki dedik ki söhbətimiz Ramazan nədir? Bax bu Ramazandır. Və bu ayda bizim üzərimizə düşən nədir? İkinci məsələ. Birinci Ramazanda üzərimizə düşən Allah üçün oruç tutmaq. Fəcirdən ta axşama qədər. Yeməkdən, içməkdən və insanın öz ailəsinə yaxınlıq etməkdən uzaq olması. Və bu da insanın yalnız bədəni üçün deyil, insanın nəfsinin tərbiyələndirilməsi üçündür. Məqsəd nədir burada? Məqsəd sevdiyin şeyləri sevdiyinin razılığı üçün tərk etməkdir. İnsan nəfsi elə qurulub ki, elə yaradılıb ki, yeməyi sevir, içməyi sevir, ailəsini sevir. Lakin bir haqqı edilədi. Dedik ki, möminlərin Allaha sevgisi daha çoxdur, daha böyükdür. Sevdikləri
yeməyi, içməyi, ailəni sevdiyinin, Allahın razılığını qazanmaq üçün tərk etməyin də birinci üzərimizə düşən. Və hikmət nədir? Ramazan orucunun üzərimizə fərz olmasından, vacib olmasından hikmət nədir? Qarınlarımızın ac qalması mı? Ciyərlərimizin susuz qalması mı? Vallahi ki, yox. Bu, ucuz bir məqsəd olardı. Ən böyük məqsəd. Allah subhanahu wa ta'ala Ramazan orucunu bizə vacib etdiyini dedikdən sonra Allah subhanahu wa ta'ala deyir ki, Ya eyyuhəlləzina əmənu Ey iman edənlər Kutibə aleykumussiyyəm Oruc sizə vacib edildi. Kəmə kutibə aləlləzina min qablikum Necə ki, sizdən əvvəlkilərə vacib edilmişdi. Sonuç Ləalləkum təttəqun Ola bilsin ki, oruç tutanda pis əməllərdən çəkinəsiniz, Allahdan qorxasınız, yaxşılıqlar edəsiniz. Allahu Akbar, ən böyük məqsəd budur. İftarı siqaretlə eləsən deyə olmadı bu, Ramazan orucu. Səbirsizliklə gözləyir ki, əgər oruç tutubsa, iftarın vaxtı gəlsəydi siqaret yandırar. Sən orucu tutdun ki, siqareti tərk edəsən. Məqsəd bu oldu. Günahı tərk edəsən, asiliyi tərk edəsən, digər şeyləri tərk edəsən, Allahın sevmədiklərini tərk edəsən. Çünki mükafat böyükdür, vallahi. Muhammed sallallahu aleyhi ve sellem hədisdə vurur ki, kim yalan sözü və yalana əməl etməyi buraxmazsa, şəri böhtanı atmazsa, ondan çəkinməzsə, Allahın onun yeməyini və içməyini tərk etməsinə ehtiyacı yoxdur. Bu yeməyi, içməyi sənə kim verir? Ruzunu kim verib sənə? Ər-Razzaq Allah deyilmi? Ruzu verən, ruzunu Allah verir. Hər bir kəsə, sənin, sənin uşağın, bizdən öncəkilərin və bizdən sonrakıların, Hər birini, uçan quşların, yeriyən heyvanların, dənizin dibində olanların, hər birinin ruzusu Allahadır. Allah verir hamısını ruzusu. Lakin oruç tutmaqda sənin üzərinə o oldu ki, günahlardan çəkinəsən və digər günahlar da buna qəs olunur. Ramazan ayında həmçinin insan gərək çalışsın ki, salih əməlləri çoxlu etsin. Allah subhanahu taalanı çoxlu xatırlasın, Qurani kərimi çoxlu oxusun, Quranı tərk etməsin. Quran kərimdə bir ayə var. Muhammed sallallahu aleyhi ve sellemin şikayət elədiyi bir ayə. Allah Rasulü şikayət eləyib ayədə, qövmündən. وقال الرسول يا ربي إن قوم اتخذوا هذا القرآن محجورا رسول dedi ki ey Rabbim mənim bu qövmüm Qur'anı tərk edir Subhanallah şahit edir Allah Rasul Alimlər deyirlər ki Qur'anı tərk etmək necə olur Qur'anı tərk etmək ona iman etməməklə olur Qur'anı tərk etmək, onu oxumamaqla olur. Qur'anı tərk etmək, onu əzbərləməməklə olur. Qur'anı tərk etmək, ona əməl etməməklə olur. Qur'anı tərk etmək, onu insanlara çatdırmamaqla olur. Muhammed sallallahu aleyhi ve sellemin bu şikayətinə daxil olma. Qorx Allahdan. Qiyamət günü. Allah Rasulunun səndən şikayət eləmiş bir halda Allahın qarşına çıxma. Şikayət olunub səndən. Əgər Qurana iman eləməmsənsə, əgər oxumursansa, əgər əzbərləmirsənsə, əgər çatdırmırsansa, qorx Allahdan, soruşulasan bunların hamısından.
Və həmçinin insan çalışmalıdır, sədəqələr versin Ramazan ayında. Və həmçinin insanlara yaxşılıqlar etsin. Və həmçinin gülər üzlü olsun. Əgər onun halı bu halda davam edəcəksə, Ramazan ayı boyunca belə gedəcəksə, Ramazan bitdikdən sonra da artıq bunlar onun adəti olacaq. Quranı oxumaq, əzbərləmək, ona dəvət etmək, onu yaymaq, çatdırmaq, onu həyatına tətbiq etmək, onu özünə hakim tutmaq. Çünki müsəlmanların izzəti onlara Quranı özlərinə hakim tutduqdan sonra gələcək. Quran sənin hakimin olacaq, başçın olacaq. Sənin yönəldən kitab olacaq. O zaman sənə qayıdacaq. Və bu şəkildə də əgər sən davam eləyəcəksənsə, o zaman sən izzətdə olacaqsan. Və bütün ili sən bu halda, bu şəkildə keçirəcəksən. Sələflər, ümmətin sələfləri, xeyirliləri, xeyirli kişiləri 6 ay Allaha yalvarardılar. Dua edərdilər ki, Ya Rabbi, bizi Ramazan ayına yetişdir. Ramazan ayında xeyirlər edək, Quranlar oxuyaq, namazlar qılaq, gündüzləri oruz, zəkat, sədəqə, insanlara yaxşılıq etmək, gecələri namaz, ibadət, yuxsuzluq, Quran oxumaq, əzbərləmək, dərslər keçmək, insanlara çağırmaq, dəvət etmək. Və 6 ayda Ramazandan sonra dua edirdilər. Ya Rabbi, Ramazanda etdiklərimizi qabul et. Lakin bizim etdiyimiz, istədiyimiz, istəyimiz əksər vaxt sələflərin istəyi ilə əmələ bir gəlmir, düz gəlmir, üst-üstə düşmür. Qardaşlarla şöhbət eləyəndə də bir qeyd elədik. Biz Ramazanı dincəlmək üçün fürsət bilirik. Rəsmi işdə işləyənlər məzuniyyət götürür ki, Ramazanın gündüzlərini yaxşı yatsın. Gecələrini seriala baxsın, televizorda. Dini ad verilmiş, dini kino deyilmiş bir şeylərə baxsın, başını allatsın. Görürsən, vaxtın keçirdir, əuzubillah, hansısa bir şəxsin, tanınmayan, bilinməyən, imanına yəqin olmayan bir kəsin Yusuf Aleyhisselamın çəkildiyi kinosunda çəkilsin, kino deyilsin, Yusuf Aleyhisselamın kinosu deyilsin. Subhanallah, rəzillik. Yusuf Aleyhisselam haqqında xəbəri bilmək istəyirsən, Allahın endirmiş olduğu Yusuf surəsini oxu cina. Allahdan daha gözəl sənə onu kim xəbər verə bilər? Kimsə verə bilməz. Hadisələr istəyirsən Quranda var. Hikmətlər istəyirsən Quranda var. Hökümlər istəyirsən Quranda var. Həyat, yaşayış istəyirsən Quranda var. Həmçinin sünnətdə var. Əhl-i sünnə vəl cəma'a. Sələflər, kitab və sünnət üzərində nə istəyirsən var. Allah subhanət Allah şəriyyətində nəsə naqisdir. Hansısa nəcisindən təmizlənə bilməyən bir rejissorun, senari müəllifinin çəkdiyi və o rolda çəkilmiş hansısa fasiqin, zalimin, hansısa bir zındığın çəkildiyi kinoya baxıb zay edəsən. Ramazanı zay edəsən həmin vaxtda, həmin anda. Ramazanda o kinolara baxan Ramazandan sonra Allah bilir hansı kinolara baxar. Diqqətli ol, salih əməlləri tərk eləmə, əməllərin üzərində davam et. O zaman sənin adətin olacaq. Və həmçinin hər bir kəs bilsin ki, Ramazan ayı mübarək aydır, möhtəşəm aydır. Qeyd etdiyimiz kimi Allah Subhanahu taala Quran-Kərimi indirmiş, Ramazanda fəzilət etmiş və bu ayda Quran inmiş, cənnətin qapıları açılmış, cəhənnəmin qapıları bağlanmışdır.
Bu ayda yaxşı əməllərə görə verilən savablar artmışdır. Və həmçinin cəhənnəm odundan qurtaran qullar artmışdır. Bu ayda elə bir gecə vardır ki, Allah Subhanahu Taala onu 1000 aydan daha üstün etmişdir. Və insanlar, müsəlmanlar çalışsın. Qədir gecəsi deyilən bir gecə var. Həmin gecəni tutsunlar, ibadətdə keçirsinlər. Axırıncı 10 günlükdədir. Çalışsın müsəlman həmin 10 günün hər birində ibadət eləsin. İbadətdə keçirsin o günü tutmaq üçün. Çünki bizim ümmətin ömrü, həyatı, yaşı azdır. Onun üçün Allah Subhanahu taala bir gecədə 1000 ay, təxminən 83 il sənə savab yazar. 83 ilin ibadətin sənə yazar. Həmçinin Allah Subhanahu taala qudsi hədisdə Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Allah Subhanahu taala deyir ki, bütün Adəm övladının etdiyi əməllər onun üçündür. Yalnız orucdan başqa. Oruc mənimdir. Onun mükafatını da mən verəcəyim. Digər əməllərin də əcrin və mükafatını Allah verəcək. Lakin oruc elə bir əməldir ki, gizlin bir əməldir. Namazı insanların gözünün qabağında qılırsan, sədəqəni, zəkatı nə qədər gizlətsən belə, verdiyin adam bilir ki, sən vermisən. Kimsə bilir. Lakin orucu kimsə bilə bilməz ki, tutmusan, tutmamısan. Gizlinə gedib su da içərsən, çörək də yersən. Kimsə bilməz. Onun üçün imanın imtihanıdır oruc. Oruc qarınla tutulmur. Oruc mədə ilə tutulmur. Oruc ciyərlə tutulmur. Oruc ürəklə tutulur, imanla tutulur. İman varsa mədə də dözəcək, ciyərdə susuzluğa dözəcək. İman yoxdursa, harada olursa olsun, suyun da içəcək, yeməyin də yiyəcək. Həmçinin Muhammed sallallahu aleyhi ve sellem insanlara xəbər verir, heç kim kədərlənməsin ki, oruç tutanda ağzından iyi gəlir. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, orucunun ağzından gələn iyi, qiyamət günü Allah yanında misk ətirindən daha iyi olacaq, daha gözəl olacaq. Və həmsinin Abdullah ibn Umar, Allah ondan və atasından razı olsun, rəvayətlədiyi hədisdə deyir ki, Muhammed sallallahu aleyhi ve sellem belə buyurdu. Oruc və Quran qiyamət günü öz sahiblərinə şəfayətçi olacaq. Oruc deyəcək, ya Rabbi, gündüzləri onu yeməkdən məhrum etdim. Şəhvətlərdən çəkindirdim. Quran deyəcək, ya Rabbi, gecələri onu yatmaqdan mən etdim, qadağan etdim. Öyrəndi mənə, gecə namazlara durdu, yatmadı. Onun üçün oruc və Quran şəfayətçi olacaq. Səhl ibn-i Sa'd radiyallahu anh deyir ki, Muhammed sallallahu aleyhi ve sellem belə buyurur. Cənnətdə bir qapı var. Ona rəyyan qapısı deyilir. Ondan yalnız oruclular girəcək. Və qiyamət günü çağıran çağıracaq. Hardadır oruclular? O qapıdan girilməsi üçün çağırılacaq. Və oruclular bir-bir gəlib o qapıdan girəcək. Allah subhanahu taala bizləri onlardan eləsin. Sonuncu oruc tutan, oruclu, oruc ibadətini imanla, əcrini Allahdan gözləyərək yerinə yetirən şəxs girəndə qapı bağlanacaq. Və Muhammed sallallahu aleyhi ve sellem deyir ki, onlardan sonra o qapıdan kimsə girməyəcək. Orucun üstünlüyünə bax, fəzilətinə bax. Hədisi Buxari və Müslim rahmetullahi aleyhi. Ramazan ümumiyyətlə oruç tutmaq fəzilətli bir əməldir digər vaxtlarda. Və Ramazanda onun əcri və mükafatı bəs necə olmalıdır? Əbu Said Əl-Xudri radiyallahu anh deyir ki,
Muhammed sallallahu aleyhi ve sellemin belə dediğini işitdim. Kim bir gün Allah yolunda oruç tutarsa, bir gün, kim bir gün Allah yolunda oruç tutarsa, Allah onun üzünü cehennem odundan 70 il uzaqlaşdırar. Subhanallah, fəzilətə bax. Hədisi Buxarı və Müslim Rahmanullah rahatlayın. İnsanın oruç tutması, sədəqələr verməsi, yaxşılıqlar etməsi, insanlara rəhimli olması cənnətə girmə səbəblərindən bir səbəbdir. Əhməd, İmam Əhməd və Tirmizinin rəvayət etdikləri hədisdə Muhammed sallallahu aleyhi ve sellem belə buyurur. İnne fil cenneti le gurafen. Cennette öyle bir otaklar vardır ki yura zuhuruha min butuniha. Çölden içerisi görünür. Ve içeriden de çölü görüşür. Subhanallah. Öyle bir ev, öyle bir otak, öyle bir saray. Çölden içi görüşür. İçeriden çölü görüşür. Bir bedevi Arab kalkarak deyir ki, ey Allah'ın elçisi, o evler kime verilecektir? Kimdir onun sahipleri? Kimdir ona layık olanlar? Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem deyir ki, limen atabel kelam ve at'amet ta'am ve salle lillahi bil leyli ve nasuniyem. Üç sınıf İnsanlar için olacak bu. Güzel danışanlar, sözünü yaxşı edenler, əxlaqlı olanlar. Güzel danışmak o demek değil, mədəni sözler işlədəcəksən. Güzel söz, danışılmış sözlerin en xeyirlisi Quran olacak, hədis olacak. Güzel danışarsan, yaxşı danışarsan, söyüş söyməyəsən, yalan danışmayasan, qeybət etməyəsən. Ne memluluk etmeyesen. Güzel danışmak budur. Sonra o kessin olacak ki, yemek yedizdirecek. Yani oruçlulara iftar verecek fürsettir. Her bir zengin, her bir gücü yeten istifade eylesin. Vallahi. Sonra Allah Resulü buyurur ki, üçüncü şəxs o olacak ki, insanların yattığı zaman Allah için namaz kılacak. Hamı yatıb. Gecenin şirinliyin onlar yatağda dattı. Lakin müsəlman Quranı bilen, Allah'ı seven, onu tanıyan namazda tapdı. İkisinin de başı yerdədir. Lakin birinki döşəkdə, birinki səcdədə. Xeyirli baş hansıdır? Qərarı sən ver. Ramazan ayında Quran-ı Kerim Muhammed sallallahu aleyhi ve selleme indi. Ve bu ayda Allah Resulü diğer şeyleri terk eder, özünü Quran için, Quran'ın tedrisi için Cebrail aleyhisselamla ayırardı. Ve hepsinin bu ümmetin selefleri Ramazan ayında diğer ilimleri terk eder, yalnız Quran'la meşgul olardılar. İmam Zuhri rahmetullah deyir ki, İza dakhala Ramazan fe innema huwa qira'atul Qur'an ve it'amut ta'am. Ramazan dahil olduqda o yalnız Kur'an okumak ve yemek yedizdirmek ayılır.